Deməli, burada biz səhv nədə eləyirik? Bax, görürsünüz. 6-cı ilə 7-ci ayaq. Biz isə burada bağlamışıq. 5-ci ilə 6-cı ayağa diodu. Yəni ki, biz səhv keçirmişik. Biz buradan diodu çıxardırıq. Və burada 6-cı ilə 7-ci ayağa keçiririk. Keçidən kimi görürsünüz, işıq yandı. Biz bura bir neçə dənə də diod keçidə bilərik. Tutaq ki, bir dənə də diod keçidək. Biraz kamerayla da baxdı. Gördüyümüz kimi 2 dənə diod yanır. Yəni bir neçə dənə diod keçidə bilərik. Və ya başqa bir element və ya başqa bir nəsə qurğu məsələn. Yəni iş prinsipi yəqin ki, aydın oldu. Breadboard'un iş prinsipi. Bizdə bir ki, qısa dərslər olacaq. Mən özüm çox uzun dərs çəkmək istəmirəm ki, yəni çox vaxt uzalmayım, amma dərsləri tez-tez yəni çəkəcəm və yerləşdirəcəm. Ona görə kanala qoşulun ki, yeni dərsləri buraxmayasınız. Kanala qoşulun. Hamınıza təşəkkür. Sağ olun.